Bugün olan xəbər başlıqlarını diqqətinizə çatdırıram. Hafiz Hacıyev sürücülük hüququndan məhrum edildi. Prezident Tovuz'a dəyən ziyanın aradan qaldırılmasına 1 milyon manat ayırdı. Livanda Palmalinin borcuna görə girov qalmışıq. Sənədlərimiz də əlimizdən alınıb. Bu şəhər və rayonlarda avqusta 3'ün 190 manat veriləcək. Müdafiə Nazirliyi Tovuzla bağlı məlumat yaydı. Düşmən poası vuruldu. Azərbaycanda vəzifəli şəxs postlardan keçmək üçün saxta arayışlar verilmiş. Növbəti yumşalma proseslərinə hazırlıq gedir. Millət vəkilindən aliment ödəyə bilməyən atalarla bağlı təklif. Hər kəsdən xahiş edirik ki, xəbərə keçmədən öncə videonu bəyənin və rəy bölməsində fikirlərinizi bildirin. Dünyada və ölkədə baş vermiş ən son xəbərləri bizdən izləyin. Bunun üçün kanala abunə olmağı və bildiriş simvolunu açmağı unutmayın. İndidən təşəkkürlər. Müasir Müsavat Partiyasının sədri Hafiz Hacıyev sürücülük hüququndan məhrum edilib. Avtosfer azı məlumatına görə buna səbəb partiya sədrinin çoxsaylı ödənilməmiş cərimələrinin olmasıdır. Eyni zamanda o çoxsaylı qayda pozuntusuna yol verdiyi üçün cərimə ballarının sayı da sürücülük hüququnun məhdudlaşdırılmasına səbəb olub. Bugün isə Hafiz Hacıyev Azadlıq prospektində daha bir qayda pozuntusu edib. Belə ki, yol polisi əməkdaşları ona saxla işarəsi versə də, Hafiz Hacıyev tabiəsizlik göstərərək ərazidən uzaqlaşıb və maşının ofisin qarşısında saxlayaraq gedib. Polis əməkdaşları ərazidə onun axtarışına başlasalar da tapa bilməyiblər. Partiya sədrinin sürücülük hüququnun iyul ayının 27-sində məhdudlaşdırılmasına baxmayaraq, o hələ də avtomobil idarə edir. Prezident İlham Əliyev Azərbaycan Respublikasının Tovuz rayonunda Ermənistan Respublikası Silahlı Qüvvələrinin intensiv atəşə tutması nəticəsində mülki əhaliyə dövlət əmlakinə o cümlədən infrastruktur obyektlərinə dəymiş ziyanın aradan qaldırılmasına dair əlavə tədbirlər haqqında sərəncam imzalayıb. Sərəncama əsasən Azərbaycan Respublikasının Tovuz rayonu Ermənistan Respublikası Silahlı Qüvvələrinin intensiv atəşə tutması nəticəsində Tovuz rayonunun Ağdam, Dondar, Quşçu, Vahidli, Əlibəyli, Yuxarı Üysüzlü və Aşağı Üysüzlü kəndlərində mülki əhaliyə dəymiş ziyanın aradan qaldırılması məqsədi ilə Azərbaycan Respublikasının 2020-ci il dövlət büdcəsindən nəzərdə tutulmuş Azərbaycan Respublikası Prezidentinin ehtiyat fondundan Azərbaycan Respublikasının Fövqəladə Hallar Nazirliyinə 1 milyon manat məbləğində vəsait ayrılıb. Maliyyə Nazirliyi müvafiq məbləğdə maliyyələşməni təmin etməlidir. Nazirlər Kabineti Tovuz rayonunun Ağdam, Dondar, Quşçu, Vahidli, Əlibəyli, Yuxarı Üysüzlü və Aşağı Üysüzlü kəndlərində sosial infrastrukturun yaxşılaşdırılması məqsədi ilə zəruri hesab olunan işlərə dair təkliflərini bir ay müddətində Azərbaycan Respublikasının prezidentinə təqdim etməlidir. Livanın paytaxtı Beyrutda yerləşən və Palmali Şirkətlər Qrupuna məxsus Kapitan Nağdəliyev gəmisi həbs qoyulub. Həmin gəmidə girov olaraq saxlanılırıq. Mayın 12-sindən buradayıq, heç bir yerə çıxa bilmərik. Bu sözləri azxəbər.com-a açıqlamasında Palmali Şirkətlər Qrupuna məxsus Kapitan Nağdəliyev gəmisində baş köməkçi kimi çalışan Emin Abuşov deyib. O deyib ki, may ayının 12-sindən etibarən Livana gəliblər və gəmini tərk edə bilmirlər. Bizim sənədlərimizi əlimizdən alıblar və heyəti girov saxlayıblar. Buna səbəb isə Palmali Şirkətlər Qrupunun Estoniyanın bunker kampaniyasını borcu olmasıdır. Məhkəmə qərarı ilə həmin gəmiyə həbs qoyublar. Buna görə də gəmidə 10 azərbaycanlı və 2 rusiyalı şəxs girov kimi saxlanılır. Bundan başqa ötən gün məlumat əldə etmişik ki, şirkətin Hollandiyanın bir bankına 70 milyondan çox borcu var. İtaliyada analoji vəziyyət yaranıb, oradakı gəmilərdən birində içindəki heyətlə birlikdə həbs qoyulub. Xahiş edirəm ki, bizə kömək edəsiniz. Emin Abuşov deyib ki, Livanın paytaxtında Beyrut şəhərində limanda baş verən partlayışda xəsarət alıb. Həmin partlayış bizim limanın yaxınlığında baş verdi. Həmin ərazi ilə aramızda 700 metr məsafə var. Bizi sadəcə olaraq Allah qorudu. Yüngül xəsarət aldıq. Yanımızda olan bütün gəmilərdə ölü var. Abuşovun sözlərinə görə gəmiyə həbs qoyulduqdan sonra gəmidəki bütün işçilərin pasportları əllərindən alınıb. Bizim pasportları əlimizdən aldılar. Hər gün gəminin burada qalması əlavə 1700 dollar kirayə haqqıdır. Ümumilikdə gəminin 250 min yanacağı borcu var. Bizə işçilərə isə 250 minə yaxın maaş borcu yığılıb. O, aidiyyatı qurumlara müraciət edib, səfirliyin əməkdaşları gəlib bizimlə maraqlanır. Onlardan şikayətimiz yoxdur. Amma fakt budur ki, burada hamımız girovuq.
Dövlət rəsmilərimizdən bizi xilas etmələrini xahiş edirik. Bizim aqibətimiz Palmalidəkilərin vicinə deyil. Mən bir ildən çoxdur ki, maaş almıram. Palmalinin mənə 50 min manatdan çox borcu var. Mən sadəcə pulumu alıb evimə getmək istəyirəm. Xahiş edirəm ki, səsimizə aidiyyatı qurumlara çatdırın və bizə yardım edin. Palmali şirkətlər qrupundan azerxabar.com-a bildirilib ki, məsələdən xəbərdardırlar. Bəli, həqiqətən də belə problemlərimiz var. May ayından gəmimiz o limandadır. Maddi problemləri aradan qaldırmağa çalışdığımız dövrdə bu partlayış da problemlərimizi daha da artırdı. Ancaq gəmi atılıb, heç kim maraqlanmır kimi səsləndirilən ifadələr həqiqətə uyğun deyil. Çünki onlar maraqlanır. Yeməklə təmin olunmasında birbaşa özümüz iştirak edirik. Bu dəqiqə maddi sıxıntılarımız var. Bu da son zamanlar baş verən hadisələrlə bağlıdır. İndiki rəhbərlik çətinliyi aradan qaldırmağa çalışır. Ancaq bütün gəmilərimizlə əlaqə saxlayırıq. Olan problemləri aradan qaldırmağa çalışırıq. Bu şəhər və rayonlardan avqust ayı üçün 190 manat veriləcək. Prezident İlham Əliyevin tapşırığına əsasən pandemiya dövründə növbəti sosial dəstək tədbiri sərtləşdirilmiş xüsusi karantin rejiminin tətbiq olunduğu 13 şəhər və rayon üzrə yaşayış minimumu həcmində bir dəfəlik ödəmə proqramı həyata keçiriləcək. Bununla əlaqədar Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi tərəfindən hazırlanmış yeni qərar layihəsi Nazirlər Kabinetinə təqdim olunub. Nazirlikdən yeni sabah hazır verilən məlumata görə, ödəmə aprel-may ayları üzrə bir dəfəlik ödəməni almaq üçün onlayn müraciət edərkən qeyd etdiyi faktiki yaşayış ünvanı Bakı, Cəlilabad, Gəncə, Masallı, Mingəçevir, Sumqayıt, Yevlax şəhərlərinə və Abşeron, Bərdə, Goranboy, Göygöl, Xaçmaz, Salyan rayonlarına aid olan şəxslərə veriləcək. Bu ödəmələr həmin bölgələr üzrə işsiz və xüsusi karantin rejimində işini itirən qeyri-formal işləyən az təminatlardan ibarət 278 min şəxsi əhatə edəcək. Bu məqsədlə 53 milyon manat vəsait sərf olunacaq. Vəsait həmin vətəndaşlara may ayında bir dəfəlik ödəməni almaq üçün banklar tərəfindən verilmiş bank kartlarına köçürüləcək və bu barədə onlara rəsmi məlumat göndəriləcək. Ödəmənin verilməsinə başlanarkən bu barədə əlavə məlumat veriləcək. Düşmən poası vuruldu avqustun 6-sında günorta saatlarında Ermənistan Silahlı Qüvvələrinin bölmələri taktiki pilotsuz uçuş aparatı vasitəsilə Ermənistan-Azərbaycan dövlət sərhədinin Tovuz rayonu istiqamətindəki mövqələrimiz üzərində kəşfiyyat uçuşları keçirməyə cəhd göstərib. Müdafiə Nazirliyinin yeni sabahıza verilən məlumata görə hava hücumundan müdafiə bölmələri tərəfindən düşmənin növbəti poası dərhal aşkar olunaraq məhv edilib. Goranboy rayon prokurorluğuna Naftalan şəhər icra hakimiyyəti başçısının 1 nömrəli sahə inzibati ərazi dairəsi üzrə nümayəndəsi Asif Cabbarovun koronavirus infeksiyasının Azərbaycan Respublikasının ərazisində geniş yayılmasının qarşısının alınmasına dair əlavə tədbirlər haqqında Nazirlər Kabinetinin qərarına zidd olaraq xüsusi karantin rejimində sərbəst hərəkət etmələri üçün müxtəlif şəxslərə arayışlar verməsi barədə məlumat daxil olub. Goranboy rayon prokurorluğundan konkret azə verilən məlumata görə araşdırmalarla Asif Cabbarova xidməti vəzifə səlahiyyətlərindən istifadə edərək ayrı-ayrı şəxslərə karantin postlarında yoxlamalar zamanı təqdim etmələri və şəhər ərazisində rahat hərəkət edərək iş fəaliyyətləri ilə məşğul olmaları üçün qanunsuz olaraq 100 ədəd arayış tərtib etməklə verməsinə əsaslı şübhələr müəyyən edilib. Faktla bağlı Goranboy rayon prokurorluğunda Cinayət Məcəlləsinin 309.1-ci vəzifə səlahiyyətlərini aşma maddəsi ilə cinayət işi başlanıb. Asif Cabbarov təqsirləndirilən şəxs qismində cəlb olunaraq ona həmin maddə ilə ittiham elan edilmiş və barəsində başqa yerə getməmək barədə iltizam qətimkan tədbiri seçilib. Cinayət işinin ibtidai istintaqı tamamlanaraq aidiyyatı üzrə baxılması üçün Naftalan şəhər məhkəməsinə göndərilib. Cənab Prezident, qalan 13 şəhər və rayonda yumşalma prosesləri başlanılıb, yay fəsli nəzərə alınaraq, qərara alınıb ki, insanlar çimərliklərdən istifadə edə bilərlər. Əsas məqamlardan biri də ondan ibarətdir ki, SMS icazə Qovaz portalı vasitəsilə tərk etmə sistemi ləğv olunduğundan sonra şəxslər sərbəst hərəkət edə bilirlər. Konkret azın məlumatına görə bunu avqustun 6-sında Prezident İlham Əliyevin ölkəmizdə koronavirus pandemiyası ilə mübarizə sahəsində görülən tədbirlər və sosial-iqtisadi vəziyyətlə bağlı video formatda keçirdiyi müşavirədə Baş Nazir Əli Əsədov deyib.
Baş nazir bildirib ki, növbəti yumşalma proseslərinə də hazırlıq gedir. Onu da məqzu etmək istəyirəm ki, vəziyyətin yaxşılaşma istiqamətində inkişaf etdiyini nəzərə alaraq, operativ qərargah yaxın zamanlarda bir sıra yumşalma proseslərinə də hazırlıq işləri görür. Bununla əlaqədar bildirmək istəyirəm ki, insanlarımız maska və sosial izolyasiya rejiminə, sanitar epidemioloji qaydalara hələ uzun müddət riayət etməlidir. O cümlədən həkimlərin və sanitar epidemioloji qurumların tövsiyəsinə əsasən açılmaqda olan obyektlərin fəaliyyəti üzrə bizim tərəfimizdən lazım olan bütün təlimatlar hazırlanıb. Buna nəzarət üçün xüsusi qruplar və qurumlar ayrılıb. Əhali və sahibkarlar da bilməlidir ki, həmin qaydalara çox ciddi şəkildə riayət olunmalıdır və buna xüsusi nəzarət ediləcək. bin ictimai əsaslarla olan boş iş yerlərinin bir hissəsi aliment ödəyə bilməyən atalara təklif edilsin ki, boşanmış ailələrdə böyüyən uşaqların üzləşdiyi maddi problemlərin bir qismi öz həllini tapsın. Konkret az xəbər verir ki, bunu millət vəkili Qənirə Paşayeva Milli Məclisin növbədən kənar plenar iclasında deyib. O bildirib ki, aliment ala bilməyən qadınlarla bağlı çoxsaylı müraciətlər olur. Aylarla hətta bir il ərzində alimentini ala bilməyən analar var ki, onlar az yaşlı evladlarını böyütməkdə çətinliklərlə üzləşirlər və belə analarımızın sayı yüzlərlədir. Bu çox ciddi məsələdir. Həmin qadınlar iki problemlə üzləşir. Alimentlə bağlı müraciət etdikləri zaman qarşı tərəf işləyə bilmədiyi üçün alimenti ödəyə bilməyəcəyini deyir. Qadınlarımız məcbur qalıb hüquq mühafizə orqanlarına müraciət edirlər. Bu durum uzun müddət davam etdiyi halda atanın həbs olunması mümkündür. Amma kənd rayonlarında qadınlarımız ictimai qınaq səbəbindən bu addımı ata bilmirlər. Bir çox insanlar da var ki, mənim işim yoxdur deyib aliment verməkdən imtina edirlər. Təklif edirəm ki, müvafiq qurumlarla nazirlik arasında əlaqə olsun və ictimai əsaslarla olan işlər bu qurumlar tərəfindən işsizlik səbəbindən aliment ödəyə bilməyən insanlara təklif olunsun. Ən azından onlar bu işdən qazandıqları məvaciblə alimentlərini ödəyə bilərlər. Bu, yüzlərlə ananın az yaşlı uşaqların problemini həll etməsi deməkdir. 26 min ictimai əsaslarla olan boş iş yerlərinin sözü gedən istiqamətdə istifadə olunması çox yaxşı olardı. Millət vəkili Qənirə Paşayeva ünvanlı sosial yardımla bağlı müraciət edən vətəndaşların rastlaşdığı problemə də toxunub. Tələb olunan sənədlər arasında bir sənəd çatmayanda vətəndaşa imtina cavabı gəlir. Vətəndaşa bildirilir ki, dünyasını dəyişən valideynin adında olan torpaq ailədən kimisə adına keçirilməlidir və həmin şəxs özünə VÖN hesabı açmalıdır. Yalnız o zaman ünvanlı sosial yardımdan yararlanmaq mümkündür. Bu proseslərin həlli bir ailə üçün təxminən 150 manata başa gəlir. Rüsumlar bahadır və bəzən ünvanlı sosial yardım üçün müraciət edən ailə torpaqla bağlı sənədlərini düzəltmək üçün bu rüsumları ödəyə bilmir və ünvanlı sosial yardımdan da kənarda qalır. Bu da sonda həmin ailələrin narazılığına səbəb olur. Sözü gedən problem aradan qaldırılmalıdır. Torpaq sənədləşmələri ilə bağlı insanların ödədiyi vəsaitin ciddi şəkildə azaldılması vacibdir. Bu güzəş ən azı ünvanlı sosial yardım üçün müraciət edən vətəndaşlara şamil olunmalıdır. Bundan başqa Qənirə Paşayeva əlilliklə bağlı problemlərdən də danışaraq səhiyyə qurumlarının bu sənədləri tələb olunan şəkildə doldurmadığını və insanların bu istiqamətdə problemlərini qısa zamanda öz həllini tapması üçün kriteriyaların dəyişdirilməsi məsələsinin tezləşdirilməli olduğunu vurğulayıb. Deputat işsizlikdən sığorta haqqında Azərbaycan Respublikasının qanununda dəyişiklik edilməsi barədə qanun layihəsinin müzakirəsində çıxış edib və qanun layihəsini dəstəklədiyini bildirib. Bu saatda çatdıracaqlarımız bu qədər. Axşam 21:00-da günün əsas və aktual xəbərlərini qaçırmayın. Bunun üçün kanala abunə olub zınqrov düyməsini açın ki, xəbərlərdən anında xəbərdar olun.